Aprelin 28-də Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Noruz Kərimovun sədrliyi ilə jurnalist Pərviz Həşimlinin məhkəmə prosesi keçirilib. Məhkəmə zamanı vəkil Elçin Sadıqov təqsirləndirilən Təvəkkül Qurbanovun ifadə və izahatında ziddiyyət olduğunu bildirib. Pərviz Həşimli Milli Təhlükəsizlik Nazirliyinin əməkdaşlarının axtarışı zamanı həyətdə quraşdırdığı kameranın yaddaş kartının qaytarılması ilə bağlı vəsadət qaldırıb. Məhkəmədən sonra Pərviz Həşimlinin atası Kamran Həşimov Kanal 13-ə açıqlama verib. Pərvizin həbs edilməsində antiterror mərkəzinin rəisinin mavini polkovnik İlqar Əliyev cənablarının MTN şefinə yalan məlumat verməsi əsasında olmuşdu. Həmin günü Pərviz qurama əsaslarla, qaçaq malçılıqla həbs edilmişdi. Pərvizin həbsindən 3 gün əvvəl MTN polkovniki İlqar Əliyev cənabları Pərvizə deyirdi ki, səni həbs edəcək. Bax, məsələ çox mürəkkəb, ziddiyyətlidir. Araşdırmalar aparılmayıb, heç bir sübut, dəlil yoxdur. Yəni, siyasi sifarişinə Pərviz həbs edilir. Qeyd edək ki, növbəti məhkəmə prosesi mayın 1-də olacaq.